Azərbaycanda Xocalı soyqırımının 25-ci il dövrünü keçirdi. Xocalı soyqırımı 1992-ci il 25-dən 26-sından keçən gecə erməni qəsbkarları tərəfindən 20-ci əsrin ən dəhşətli faciəsi kimi törə bilmişdi. Artıq 25 il keçir. Amma susmaq hər il qalırıq, xatirələrə qalırıq. Amma susmaq vaxtı deyil. O gün gəlib çatıb ki, Xocalı soyqırımında, Xocalıda qətlə yetirilən qadınların, uşaqların, qocaların, qarların qisas günü gəlib çatıbdır. Erməni vəhşilikləri mütləq vəhşiliklərini sübut eləmək üçün onlara bu qisası, bu faciəni yaşatmaq lazımdır. Mənim 16 yaşım var idi Xocalı faciəsi baş verəndə. 1992-ci ilin ağır günlərini mən də yaşamışam. Həmin anlar yadıma düşəndə hər bir evdə ana fəryadını eşitmək olardı. Ana harayını eşitmək olardı. Bugün artıq 41 yaşım var. 25 il keçsə də o anaların fəryadı harayı qulağımda səslənir. Anaların fəryadının, harayının qisasını almaq üçün bir qisas var. Yalnız ermənilərə bu faciəni yaşatmaq lazımdır. Xocalı faciəsini bütün dünyaya tanıtmaq lazımdır. Bütün dünya bilməlidir ki, erməni ən vəhşi millətdir. 20-ci əsrin ən ağır faciəsi Xocalıda törədilir.